Həyat niyə belədir? Müəllif Ülker Atəş. Səslandırma Nərminə İsmail. Bir gün qabağını kəsib səndən soruşsalar ki, səncə həyat niyə belədir? Təəccüblənmə. Düşün. Yaxşı-yaxşı düşün. Həyat axı necədir deyib O suala sən də sualla cavab versən, onda heç. Bu sualı sənə verən adama dəli kimi ya da sərxoş kimi baxma. Baxsan, onda heç. Ağıllı sual elmin yarısıdır. Səncə həyat niyə belədir sualına cavab tapmaq üçün ətrafında gördüyün bütün insanlara bax. Onları özün qədər sevib, müşahidə edə bilsən, bu suala cavab tapacaksın. Ətrafındakı insanlara tək bircə gün baxma. Hər gün rast gəldiyin həyatda, yolda, işdə, məktəbdə, xəstəxanada, qocalar və uşaq evində bir sözlə hər yerdə müşahidə etlə adamları özünü onların yerinə qoy. Yaxşı-yaxşı düşün. Anan, atan kimi, bacın, qardaşın kimi, nənən, baban, oğlun, qızın kimi, sevdiyin insanlar kimi bax onlara müşahidə etdiyin adamların hərəsini bir dəftdə görəndə, məsələn, birini ömürlük yataq xəstəsi, birinin ayağını, birinin gözünü, qolunu ya da qulağını, dilini, əqlini şikəs görəndə, birini kefçində, birini qəmdə görəndə, birini əzlən, birini isə layiq olmadığı ucalıqda görəndə, günahkarı azadlıqda, bəzi günahsızları isə həbsxanalarda çürüyən görəndə, qan çənləri başda Mərhəbətləri isə ayaq altda görəndə vəsait bu kimi dünyanın tərs işlərini görəndə yəqin ki sən də adam axtarıb solşacaqsan. Sənəcə həyat. Niyə belədir?